Bu varlı kəsib də baxmır. Kasıb da ol, fəqir də ol. İstəyirsənsə var dövlətün artsın deyir, bacardığın qədər kömək elə Allah artığını verəcək. Bunda heçəs itirmir. Bizim səf düşüncəmiz budur ki, xərclənməklə ilə bilərik sərvətimiz azalacaq. Allah əksin buyurur. Buyurur ki, xərcləyin ki mən bərəkət verim, çoxaldım. Ruzun mənim əlimdədirsə, mənim yolumdur. Xərcləməklə azalacaqsa bu işdə nə məntiq ola bilər? bir halda ki bu mənim ömürlümdədir. Mən də əmr eləyirəm ki, bunu Allah yolunda sərf elə. Mən əmr eləyirəmsə, deməli artıqlaması ilə da oruzunu başqa yerlərdən yetirəcəm. Fə bu ayda ən üstün əməllərdən biri sədaqə verməkdir. Güzünüz nəyə çatırsa, sədaqə ayırmağa can atın bu ayda. İnsan gərək cəmiyyəti düşünsün, insan gərək başqa insanları düşünsün. İnsan gərək qazandığından bir pay ayırsın, Allahın dininə pay ayırsın, ehtiyacı insanlara pay ayırsın. Vallah bunun xeyri ilk növbədə insanın özünədir. Nə isə çətin gəlir adamlara. Bu məsələ ortaya gələndə elə bil ki, xoşlarına gəlmir bəzən. Sənin kimsə bunları desən qərarət eləyəcək bu saat. Amma bu Allahın hökmləridir. İnsan Bir qədər qazandığından başqalarına da fayda versin. Adam var, qazandığı geyimi, yeməyi, ailəsi, uşağı vəssalam bunla məhdudlaşır. Bu bədbəxt insandır. Bu kiçik insandır. Bu cılız insandır. Bu günü-gündən dünyaya bağlılan, dünyanı özünə bütə çevirən, dünya üçün 100 oyundan çıxan insandır. Amma bu aylarda, xüsusən və istənilən vaxtda sədaqə ayırmağın Allah yolunda pul xərcləməyin, var dövlətindən keçməyin, insanın ruhunda xüsusi təsiri var. İnsan ürəyindən o dünyanı başqa gücür çıxarda bilməyəcək. Bir az fədakarlıq lazımdır. Quran açıq buyurur: "Lən tənəlül bir hətta tunfiqū mimma tuhibbūn." Açıq aşkar buyurur. Buyurur ki, heç bir yaxşılığa çatmayacaqsınız. Bu ki Qunan ayəsidir. Sevdiyinizə Allah yolunda verməyənə qədər. Tun fiqu mimma tuhibbun. Ürəy bağladığınız dünyanı Allah yolunda verməyənə qədər heç bir fəzilətə çatmayacaqsınız. Amma hamı obrunun boynuna qoyur. Ham elə bilər ki başqası eləməlidir. Başqası sərf eləməlidir. Ona görə bu qədər problemlər çıxır. İnsanlar cümə günü gəlir. Bəzən dərdin deyir, bizə mənə özümə müraciət edirlər. Mən deyirəm, mən acizəm bu qədər ehtiyacları ödəməkdə. Adam xəjalət də çəkir, amma başa düşmürlər. Çox ki cümə gününün fəlsəfəsi elə budur ki, gələ insan bir-birinə həmdər də ola, bir-birinə yardımlaşa, bir-birinin dərdinə dərman ola. Cümə gününün əsas fəlsəfəsi bundan ibarətdir amma yox, kimsə elə bilər ki, elə kimlərsə bu işləri görməlidir. Biz də gəzib-yeyib-çib gəzməliyik. Gəlib deməli, bəh-bəh, bu gün gözəl mövzu oldu. Bu gün yaxşı namaz oldu. Dağlışdıq, getdik evimizə, eşiyimizə. Bu din deyil. Bu üzvü allatmaqdır. Allahın dindarlığımızı ölçəndə meyarı budur ki, nəydən keçə bildin mənim yolumda? Nəyi hərf eləyə bildin? Nədən imtina edə bildin Allah yolunda? Bu bizim dindarlığımızın, Allah'a yaxınlığımızın meyarıdır və bunun xeyri ilk növbədə özümüzə gəlib çatacaq. Hər kəs qiyamətdə hədisdə var, öz sədaqətinin kölgəsində dayanacaq. Bu varlıq asvada baxmır. Kasıb da ol, fəqir də ol. İstəyirsənsə var dövlətün artsın deyir, bacardığın qədər kömək elə Allah artığını verəcək. Bunda heç kəs itirmir. Bizim səf düşüncəmiz budur ki, xərclənməklə ilə bilərik sərvətimiz azalacaq. Allah əksin buyurur. Buyurur ki, xərcləyin ki mən bərəkət verim, çoxaldım. Ruzum mənim əlimdədirsə, mənim yolumdur. Xərcləməklə azalacaqsa bu işdə nə məntiq ola bilər? bir halda ki bu mənim ölməlidədir. Mən də əmr eləyirəm ki bunu Allah yolunda sərf elə. Mən əmr eləyirəmsə, deməli artıqlaması ilə da oruzunu başqa yerlərdən yetirəcəm.